Ürək xəstəlikləri bütün dünyada ölümə səbəb olan xəstəliklər arasında ilk yeri tutur. Azərbaycanda ürək xəstəliklərinin epidemiologiyası, rast gəlmə tezliyi üzrə göstəricilər dünyadakı nəticələrlə demək olar eynidir. Azərbaycan Ürək Damar Cərrahiyyəsi Cəmiyyətinin prezidenti Kamran Musayev Bakı Ürək Günləri 4-cü Beynəlxalq Konqresində bildirib. Qeyd edib ki, Azərbaycanda da ölümə səbəb olan xəstəliklər arasında ürək damar xəstəlikləri birinci yer tutur. Bununla belə Azərbaycanda ürək cərrahiyyəsinin inkişafı da dünya ilə əlaqələşə bilir. Ürək cərrahiyyəsindəki əsas, mən deyərdim ki, qısaca demək istəsək, o nailiyyətimiz ondan ibarətdir ki, bu gün artıq ölkəmizdə səhiyyənin, kardiologiyanın və kardiocərrahiyyənin gəldiyi nəticə bunu deməyə əsas verir ki, bu gün ölkəmizdə icra oluna bilməyən ürək və damar əməliyyatı yoxdur. Bu gün dünyada hansı ürək damar əməliyyatları istər açıq yolla, istər qapalı yolla icra olunursa, ölkəmizdə də bu əməliyyatlar Azərbaycanlı mütəxəssislər tərəfindən uğurla icra olunur. Bakı Ürək Günləri 4-cü Beynəlxalq Konqresində dünyanın 15 ölkəsindən 50-yə yaxın tanınmış xarici mütəxəssis iştirak edir. Bu mütəxəssislər 13 müxtəlif sessiyada elmi praktiki təcrübəni bölüşürlər. Toplantıya Amerika Birləşmiş Ştatlarının Cleveland xəstəxanasının vaxtı ilə milli lider Heydər Əliyevin müalicəsi ilə məşğul olan həkimlər də qatılıb. O, özünü Azərbaycana, ölkənin inkişafına həsr etmişdi. Buna görə də onu Azərbaycanın atası adlandırmaq olar. Çünki o zaman çox çətin tarixi dövr idi. Onun prezident olduğu dövrdə ölkədə inkişaf başlamışdı. Onu çox gözəl insan kimi xatırlayıram. Konqresdə qeyd olunub ki, indi dünyada ürək xəstəlikləri gəncləşib. 25-40 yaşlı insanlar arasında ürək xəstəliyi geniş yayılıb. Amerika Birləşmiş Ştatlarının Cleveland Klinikasının kardioloqu Murad Tuzcu bildirib ki, bunun əsas səbəblərindən biri həyat tərzinin dəyişməsidir. Həyat tarzımız, modern həyat tarzımız, yürümədiyimiz, fazla hərəkət etmədiyimiz, çox yediyimiz, şişmanladığımız və bu nədənlə tansiyonumuzun yüksəldiyi, şəkər hastası olduğumuz bir ortamda kalp hastalıklarının olması və artması çox normal. Önemli olan bu hastalıklarda eskiden bundan 30-40 sene önce kalp kriziyle hastaneye gelen 3 kişiden biri ölürdü. Şimdi 30 kişiden biri ölüyor. Yani kalp hastası olsalar da birçoğu uzun süre hayatta kalıyorlar. Onun için bu faktörler kalp hastalıklarının bir numaralı sağlık problemi olmasına katkıda bulunuyor ve devam ediyor. Bakı Ürək Günləri 4-cü Beynəlxalq Konqresi və Avrasiya Ürək Damar Cərrahiyyəsi Cəmiyyətinin 15-ci konfransı milli lider Heydər Əliyevin xatirəsinə həsr olunub. Tədbir iştirakçılarına Prezident İlham Əliyev təbrik məktubu ünvanlayıb.